Sakinler ve yerli belediye öz vesayetleri hesabına yol çekti, lakin bir müddet sonra yük avtomobilleri yolu keçirmez etti. Söhbet Qubanın Yalavanc kendinden gidir. Yalavanc kendi ile rayon merkezini birleştiren bu yol bir neçə ay önce təmir olunub. Təmirden sonra xarici avtomobiller bile yolda rahat hareket edebilirdiler. Lakin yük maşınlarının yolda hareketinden sonra hazırda vəziyet o həddədir ki, yalnız yolsuzluq avtomobilleriyle kendi gitmek olur. Yolun təmirindən sonra rahatlığa çıxacaklarına ümid eden sakinler deyir ki, günün birinde ərazidə yük maşınlarının hareket ettiğini görüblər. Məlum olub ki, həmin avtomobiller torpaqların yuvmasını həyata keçirən şirkətə məxsusdur. Yük avtomobilleri qısa müddətdə yolu elə vəziyyətə salıb ki, sakinler gördüklərindən dəhşətə gəliblər. Dəfələrlə bura yığılmış, bu birinci dəfədir. Belki 10 dəfə biz bu yolu kəsmişik. Rəhbərliyin də xəbəri var. Cəmatın dərdi nədir? Yol dərdi. Onsuz da bu kəndin məktəbi yox, suyu yox, bir tip məsələsi yox. Heç bir sosial əbitin burada söhbət gedə bilməz. Qalan bir dənə yol idi, onu da gözümüzün qabağında qoydular bugünə. Bax, yanan olan bir maşın, içində xəstə var. Gidib oraya çıxa bilmir. Bundan artıq cəmat nə eləməlidir? Cəmat zəhmətkeşlə, əli qabarla dolanan insanlardır. Amma heç bir insan burada əmək haqqı almır. Ancaq göyərti, turp, kartof, tərəvə satıb dolanan insanlardır. Onun da müqabilində öz cibi hesabını, öz pul hesabını, yəni yolu pul da vəsait də ayırırlar, yol çəkməyə kömək edirlər. Sürücünü saxlayırsan ki, ay bala, ay insan, ay müsəlman. Heç olmasa müsəlmanlıq xatirinə bu gedəndə yol ver, yavaş asta sür. Bu torbağı daşıyırsan bezdelini, hardan icazə almışsan, hansı sənədini, hansı qərarına, kim razılıq verib, neçə hektar, neçə ton? Bula biliriz, hamısı lev işlərdir, mən lev işlərdir, mən revizor deyiləm. Bizim cemaatin yolunu dağıdıblar. Hele mənim tesərbatın yolunu demirəm. Onu darmadağın bir örüş mörüş. Canlı insan varsa, namuslu insanlar bu işleri görürsə, bizim yolumuzu düzeltsin eşi. Bizim yolumuz yoksa biz bu yolu yok, birazdan gidip o trası bağlayacak. Ərazidə hərəkət edən ağır tonnajlı maşınlardan mövqe öyrənmək istəsək də, sürücülər danışmaqdan imtina etdilər. Padraçlı təşkilatın rəsmilərindən açıqlama almaq istəyimiz də baş tutmadı. Qeyd edək ki, uzunluğu 19 kilometr olan Yalavanc-Şabran yolu cari ilin əvvəlində əsaslı təmir olunmuşdu. Yolun təmirinə 50 min manata yaxın vəsait xərclənib. Jalə Bayramlı, Emin Kərimov, Səstəvə, Quba.